Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin təsdiqlədiyi su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsinə dair tədbirlər planına uyğun olaraq Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi içməli sudan qanunsuz istifadənin aşkarlanması, su itkilərinin minimuma endirilməsi və israfçılığın qarşısının alınması məqsədilə kompleks tədbirləri gücləndirib. Bu məqsədlə Sumqayıt şəhərində keçirilən nəzarət tədbirləri nəticəsində sudan qanunsuz istifadə halları aşkarlanıb. Bakı-Quba yolu üzərində yerləşən Las Vegas restoranında suyun talanması faktı aşkar edilib. Obyekt sahibi texniki şərt almadan, müqavilə bağlamadan restorana çəkilmiş 32 mm-lik diametrli boru ilə sudan qanunsuz istifadə edib. Oxşar vəziyyət asfalt zavod adlanan ərazidə fəaliyyət göstərən daş səxində də aşkarlanıb. Bu obyektin sahibi də texniki şərt almadan, müqavilə bağlamadan sudan uçotsuz istifadə edib. Çerkasi küçəsində yerləşən avtomobil təmiri səxinin sahibi də fərdi xəttini öz başına şəbəkəyə qoşub. Nəzarət tədbirləri zamanı kommersiya obyektləri ilə yanaşı fərdi yaşayış evlərində də sudan qanunsuz istifadə halları aşkarlanıb. Xəzər bağları adlanan ərazidə fərdi yaşayış evlərinin tikintisi ilə məşğul olan şəxslər yaxınlıqdan keçən su şəbəkəsinə qeyri-qanuni birləşmələr verərək mənzilləri içməli su ilə təmin edib. Əraziyə qəza briqadası dəvət edilərək qeyri-qanuni çəkilmiş su xətləri ləğv edilib. Həm fərdi yaşayış sahəsi, həm sahibkarlar hər biri idarəyə dəvət olundular müqavilə bağlamaqdan ötürü. Vətəndaşlardan xahişimiz və tövsiyəmiz odur ki, bu cür hallara yol verməsinlər. Obyekt və mənzil sahiblərinin diqqətinə çatdırılıb ki, içməli sudan qeyri-qanuni və sayğacdan kənar istifadə şəbəkələrdə hidravlik rejimlərin pozulmasına, ciddi su itkilərinə, həmin ərazilərdə yaşayan digər abonentlərin su təchizatının pisləşməsinə səbəb olur. Belə qanunsuz halların qarşısını almaq üçün tədbirlər mütəmadi davam etdiriləcək. Öz başına çəkilmiş və sayğacdan kənar xətlər ləğv olunacaq. Bu əməllərə yol verən fiziki və hüquqi şəxslərə qarşı sərt nəzarət tədbirləri görülməsi üçün hüquq mühafizə orqanlarına müraciət olunacaq. Qeyd edək ki, 2023-cü ilin yanvar-aprel aylarında 4817, Sumqayıt şəhərində isə 72 fakt aşkarlanıb. 50-dən çox fakt araşdırılması üçün hüquq mühafizə orqanlarına təqdim olunub.